Hər kəs salamlayıram. Uzun müddət sonra yenidən video çəkişlərimizə davam edirik. Yaya az qalır, özünüz də bilirsiniz, artıq 3 aya yaxın bir fürsətimiz var ki, bu zamanı dəyərləndirək və başlayaq, artıq bir motivasiya olsun bizə. Yay ki, hansısa idmana başlayaq və formaya düşməyə çalışaq. Birinci olaraq başlayanlar üçün videolarımız var, izləməmişsinizsə izləyin yeni başlayanlar üçün. Amma biz artıq bir neçə müddət məşğul olanlar və bədən bölgələrə ayıraraq həmin əzəli qruplarını işləyən insanlar üçün çəkirik bu videonu. İlkin olaraq sinə əzəllərindən başlayacaq. Vacib və gözə çarpan əzəllərdən biri də əzəli qruplardır. Biri də həqiqətən də bədəndə qıraqdan diqqət güzəl verəcək böyük əzələ qrupudur. Gəlin başlayaq. Birinci olaraq sinənin üst əzələsindən klavikular dediyimiz hissədən başlayacaq. Ümumiyyətlə, sinə əzələsi iki qismə bölünür. Minor və major qismə, pectoral minor və major. Minora biz toxunmuruq, çünki minor daxili olan əzələrdir və kiçik əzələ qruplarıdır və funksiyalar tam fərqlidir. Amma bizim gördüyümüz major qismi üstdən görsənən qismindir. Major qismi də iki hissəyə böləcəyik. Klavikular hissəsi və sternal hissəsi. Klavikular hissəsi sinənin üst hissəsi sayılır və belə deyil, daha çox kamının üst hissə dediyi sinənin hissəsidir və ondan başlayacaq. Sinənin üstündə işləmək üçün bizim oturacağı ya 30 ya da 45 dərəcə arası eləməyimiz məsləhətdir və mən daha çox 30 dərəcədən sevirəm, çünki daha çox qalxdıqda sinin daha çox işlədiyini özümdə hiss edirəm. Ona görə də sinənin üstündə daha 30 dərəcədə işləyərək məşqlərimi edirəm. İlkin olaraq hərəkətə başladığımız zaman isimli deyimi rəqsinə sinəndən sonra stretching hərəkətləri, yəqin ki, əvvəlki videoları baxmış olur. Sinəndən sonra yüngül çəkilən başlayırıq, çünki bu ilk hərəkətdir və bədən əzəllərinin və oynaqların, tendonların hərəkətə uyğunlaşması prosesi gedəcək ilkin hərəkətlərdə. Ona görə də az çəkilən başlayıb, daha çox təkrar edirik və əzələrin sindiririk və günə hazır edirik. Qantilləri götürdüyümüz zaman dumbbell press, incline vəziyyətdə əllər gördüyünüz kimsələr üzərinə doğru qalxır və qatlanaraq aşağı düşür və qatladığınız zaman 90 dərəcə olmağına diqqət edir. Salarkən biraz yavaş bu hərəkəti birinci isim mən saymadan 4 yanaşma 6-12 arası eləyə bilər izləyicilərimiz və bunu məsləhətim odur ki, ilkin hərəkət olduğuna görə daha yüngül çəkilən ağrıya doğru getmələri məsləhətdir və gedərək sayını azaltmaları piramid şəklində etmələri məsləhətdir və bununla da biz ikinci hərəkətimizə keçirik. Deməli, İkinci hərəkətə keçirik. İkinci hərəkətdə flat bench press olacaq. Düz uzanaraq şlanqı sinəyə qaldırıb salma hərəkəti. Bu hərəkətdə fikir verəcəyimiz məqam, çiyin sümüklərimiz və onlopatka dediyimiz skapulalar bir-birindən bitişik formada olur. Bu vəziyyətdə gördüyümüz formada. Mən artıq lopatkalarımı birləşdirmişəm arxada və sinəm dik vəziyyətdə qalır və arxaya doğru bu vəziyyətdə uzanıram. Və fikir verirsinizsə, sinəm yenə dik vəziyyətdə qalır. Çox edilən səhvlərdən biri də bunu etməyin. Çin qabaqda qalır, sinə isə itir. Yox, çinləri arxada gizlədirik, lapatqalar birləşir. Beldə bir balaca buzaq yaratmağınızda problem yoxdur, amma ayaqlarınız tam şəkildə yerə oturur, göydə saxlamayın. Sonra əlinizi 90 dərəcə saxlayırsınız və qaldırdığınız müddət çoxunda burada xəttlər olur və çiçəli barmağınız həmin xəttə gələcək vəziyyətdə tutsuz bu sizə kifayət edir. Təbii ki, qolu qısa olanlar biraz daha çinlərinə yaxın vəziyyətdə tutmaları lazım olacaq. Deməli, artıq biz uzandıq və çinlər birləşdik. Ştangı götürürük, sinə hizasında aşağı doğru salıb qaldırırıq. Burada deyilən sözlərdən, çox eşitdiyimiz sözlərdən biri də
bir saytam açma, sinə burada az işləyir, ona görə azad və tam aşağı sal. Bunu eşitmişik bəlkə çoxlarımız, amma burada sinənin düzdür, tamam bir dudada işlədiyi zaman, tam dartıldığı zamandır, aktivləşdiyi zaman. Tam açıldığı zaman isə daha az aktivləşir, amma o demək deyil ki, aktivləşmir. Tam açdığınız zamanda, gördüyünüz kimi, bu vəziyyətdə sinəmin sıxılmağına baxın və bu vəziyyətdə sıxılmağına baxın. Yəni, əslində, humerustar, yəni qol sümükləri bir-birinə yaxınlaşdıqca sinə daha çox sıxılır və bu daha çox işləməyinə səbəb olur və ortada yarana biləcək sinə boşluğunu aradan qaldırır. Yəni, buna diqqət edin. Bu yanaşmanı da yenə biz çox yüngül çəkidən başlamırıq, birincidə olduğu kimi. Çünki artıq sinmişik, bədən sinib və edə biləcəyimiz çəkilərlə başlayırıq. Yenə təkrarlar 12-6 arası piramid hipertrofi məşqi eləmək üçün, əzələni inkişaf elətdirmək üçün lazım olan aralıq də eləyirik və gücümüzü də ona görə seçirik. Yəni, durub yüngül çəkinə 12 təkrar eləməyin. Sizi həqiqətən də, belə deyim, Türkər demiş, zorlayacaq çəkilərlə işləyin və 12 təkrara həmin çəkiyi görə edin. Yenə bunu 4 yanaşma olaraq eləyə bilər hər kəs. İkinci hərəkətimizdə flat bench elədi və ümumi sinəni işlətdi. İlk hərəkətimizdə isə sinənin üstü ilə başlamışdıq. Çünki sinənin üstü ən zəif inkişaf edən hissədir, ən çətin inkişaf edən hissədir çoxunluqda. Ona görə ilk olaraq sinənin üstündən başladıq, sonra flat bench-ə keçdik, ümumi sinə işlədik flat bench-də. İndi isə sinənin altına biraz üstünlük verəcək hərəkətə keçirik. Təbii ki, ancaq altı işləmir burada. Yenə ümumi sinə işləyir, amma ki, sinənin altını daha çox aktivləşdiririk. Bizim urus deyə bildiyimiz paralel qol hərəkəti. Və burada bir nüans var ki, sinə daha çox işləyir. Bu nüansda sinə biraz daha önə doğru əyilmiş vəziyyətdə qalmalıdır, düz vəziyyətdə qalmamalı. Elə olduğu təqdirdə qolun arxası daha çox işləyirdi, amma sinənin bir boğazı qabağa verdiyimiz müddətdə sinə alt hissəsi daha çox aktivləşəcək. Bu hərəkətdə yenə izləyəcəyimiz 3 yanaşma olaraq, çünki daha spesifikdir, 3 yanaşma olaraq 12 təkrar arası, 10-12 təkrar arası edə bilərlər. Kimin üçün bu dips hərəkəti, yəni paralel qol hərəkəti asandırsa, çəki taxsınlar, yəni çəkilərlə, əlavə çəkilərlə etsinlər, əgər onlar üçün dips hərəkəti bu qədər asandırsa, amma mənə elə gəlir ki, o iki hərəkətdən sonra biraz çətin olur. Ana hərəkətləri qutardıq, bizim bazı hərəkətlər dediyimiz, yəni kompleks hərəkətlər, bir neçə əzəli qrupunu işlədən hərəkətlər idi bunlar. Bunu məşqin əvvəlinə salırıq, daha çoxunluq var, çünki məqsəd bir neçə əzəli qrupunu işlətdiyimiz zaman görülüb ki, böyümə hormonu o qədər daha çox tutraz olunur və bu məşq əsnasında bizə daha, belə deyim, daha çox böyümə hormonuyla bədənimizdə ifraz olunan hormonla daha yaxşı inkişafa gətirib çıxardacaq. Bu sıralamaya görə geçsəz, yəni bir neçə əzəli qrupunu işlədən hərəkətləri önə salırıq bizim etdiyimiz kimi, sonradan isə izolə hərəkətlərə keçirik, yəni bir əzəli qrupunu işlədən hərəkətlərə keçirik. Yəni dördüncü hərəkətimiz dumbbell fly olacaq, yana doğru açma, düzdə əyləşirik. Yenə bu oturacaqların bucağı sinənin hansı hissəsini aktivləşdirilməyindən asılı olaraq dəyişəcək. Əgər siz sinənin üzərini işləmək istəyirsinizsə və üst hissəsini daha çox aktivləşdirmək istəyirsinizsə, vurguladığım ki, 30 dərəcə, 45 dərəcə arasında oturacaq düzəltməlisiniz və ya əksini istəyirsinizsə, minus 15, minus 30 dərəcədə, yəni aşağı doğru əyərək həmin amplitudada sinənin altını işlədə bilərsiniz. Amma biz ümumiyyətlə, ümumi sinənin inkişafından danışdığımıza görə düzdə edirik və düzdə etdiyimiz zaman ümumi sinə daha çox aktivləşir. Amma istəyə bağlı olaraq siz özünüz proqramınızda dəyişə bilərsiniz. Çəkiləri biraz yüngül seçirik.
biz o hərəkətlərdə üçün burada bir əzələ qrupu işləyir və üçü bir əzələ qrupu üzərinə götürür. Yəni, bir neçə əzələ qrupu bir yerdə işləmir, yəni güc birlikdədir deyirlər. Ona görə burada bir əzələ qrupu olduğuna görə gücsüz qalırıq. Ona görə də düzgün hərəkəti yerinə yetirmək üçün çəkiləri nisbətən yüngül seçirik və təkrar sayı burada daha çox olur. Çünki formun pozulmağını istəmirik, yəni hərəkətin düzgün forması qalaraq hərəkəti yerinə yetirək. Yenə 3 və ya 4 yanaşma, 12 təkrar etməyə çalışacaq bu hərəkəti. Öncəliklə yenə qurğuladığım kimi sinə dik vəziyyətdə qalır və çinindən arxada qalır. Yana doğru açdığım zaman yüksəkləri bir balaca qatlayıram və sinənin üzərində birləşdirəm. Bu hərəkəti edərkən ümumiyyətlə sən yan hissələrini daha çox hiss edirsən, çünki dartılma daha çox hiss olur və gətirərkən diqqət edəcəyiniz qisim yenə dirsəkləri tam açıb və sinəni yuxarıda sıxmaqdır. Adi buna qucaqlama hərəkət deyirəm mən. Qucaqlama kimi fikirləşin, yəni o tipdə əllər açılır və yana doğru açılır. Dirsəyi çox qatlamadan və qabaqda birləşdiririk. Bu hərəkətdən sonra da bir hərəkət edib artıq tamamlaya bilərik sinə məşqimizi. Məşqin sonuna çatırıq. Bilirəm ki, çox izləyicilərimizin çoxu xoşlayır ki, məşqin sonunda o pump effekti, yəni bu, belə deyim, Azərbaycanda deyilsə yanma effekti, əzələdə yanma effektini yaradaq. Elə mən də onu xoşlayıram və effekti bilisi də sizə inandırırım ki, odur, amma məşqin başında yox. Çox edilən səhvlərdən biridir. Məşqin başında çəkini azaldaraq çox təkrar etməyə çalışırlar və bununla yanma effekti ilə güya inkişaf daha çox olur. Yox, belə deyil. Tam tərsi, məşqin başında elədiyiniz o yanma effekti və əzəldə toplanan su dürüşüsü və həmin proses zamanı, pump zamanı sizin artıq məşqdəki qaldırdığınız ağırlıqların həcmi azalır və digər hərəkətə keçdiyiniz zaman artıq daha yüngül çəkilərlə işləmə məcburiyyətində qalırsınız, inkişaf da zəif gedir. Ona görə məşqin sonuna saxlamışıq həmin pump effektini və bu hərəkətimizlə sona çatdıracağıq. Bu son vuruş deyirəm buna, sinənin son vuruş hərəkətidir. Yəni, nəyi var artıq, hansı gücü qalıb onu sıfıra indirməliyik sinəni. Həm biraz arasına işləmədiyi sinənin arası işləyəcək burada, həm də full sinə işləyəcək, görəcəyiniz bu hərəkətdə. Edəcəyim nə olacaq, indi sizə göstərəm. Çox asan hərəkətdir, amma düzgün zamanında yerinə yetirildiyi zaman həqiqətən də çətin hərəkətə çevrilir və qıraqdan çox asan görsənsə də və sonunda yoxlanıldığı zaman özünüz də görəcəksiniz ki, həqiqətən də bütün sinəni işlətdi bu hərəkət və son belə deyim, bundan sonra artıq normal jim eləyə biləcək belə səviyyədə olmuruq. Bu özü də jim idi, amma biz etap-etap qaldırdıq və sinənin altından üstünə doğru aktivləşməyinə səbəb oldu bu. Bunu hər etapda, yəni bunu hər pillədə 20-20 edərək eləyə bilər izləyicilər. İndi deyə bilərsiniz ki, bizdə bu yoxdur, nəyə? Ayaqlar göydə, düz yerdə və ayaqlar aşağıda, əl yuxarıda olacaq səviyyədə də eləyə bilərsiniz bunu zallarınızda. Amma biz burada elədiyik üçün bizdə şərait var idi. 3 yanaşma, toplam 60 dənə etməyə çalışırıq. Yeni başlayanlar daha az sayıdan başlaya bilərlər, 15-10, yəni toplam 30 dənə, toplam 45 dənə edərək bu hərəkəti yekunlaşdıra bilərlər. Bugünlük mənə ilə gəlir kifayət edər sinə əzəlləri haqqında danışdıq, ümumi danışdıq. Gələcək videolarımızda ola bilər ki, spesifik hansısa bilgilər olsun və spesifik daha profesional məşq edən insanlar üçün videolar hazırlayaq və daha xırda hissələrinə sinənin necə işləmək var, onlar haqqında danışacaq. Amma mənə elə gəlir ki, bugünlük kifayət edər. İzləməyi davam edin.
Abone olun kanalımıza çünkü daha maraklı videolar gelir.